18-ci ildə biz 10 hektar sahədə pambıq əkdik. 10 hektar sahədə pambıq əkməklə 36 sentri məhsul götürdük. 36 sentri 36 ton pambıqdan 20 minə qədər gəlir götürdük. Bu gəlir sayəsində bizim 10 ailə yığımda 7000-nə qədər pul götürdü. Salyanda ötən il 7055 hektar sahədə pambıq əkilib ki və bu sahələrdən 103043 ton ağqızıl tədarük edilib. Bu ildə fermerlər istehsal məsələləri ilə müqavilələr bağlayıb və həmin sahələrdə şumlama prosesi Arat suyuna başlanıb. Fermerlər bu il pambıq sahələrini genişləndirib. Pambığın məhsuldar olması üçün gübrələnməsinə də diqqət edilir. Fermerlərə subsidiyaların verilməsi pambıqçılıq sahəsinə daha da maraq oyadıb. Hal-hazırda 2019-cu il məhsulu üçün İstehsal müəssisələri ilə fermerlərimiz arasında müqavilələr bağlanmış və hal-hazırda həmin pambıq əkiləcək sahələr müəyyən olunmuş və həmin sahələrdə şumlama işləri aparılır. Gülbahar Ülkər, Səmil Şahlaroğlu, Dünya TV Salyan.